Azərbaycanda otellərə ulduz verilməsi üçün rüsumun məbləği açıqlanıb. Eləcə də müəssisəsinə ulduz almaq istəyən sahibkarlıq subyektlərinin müraciətlərinə nə zaman cavab veriləcəyi bəlli olub. İzləyək. Milli Hotel Ulduz təsnifatı ilə bağlı bugünə qədər 40 otel müraciət edib. 24 oteldə audit keçirilib. Təsnifat 3 illik verilir. Bu müddət başa çatdıqdan sonra isə yenidən yoxlamalar aparılır. Yeri gəlmişkən, pandemiya bəzi sahibkarların bu yöndə xərclərini azaldıb. Belə ki, karantin üçün istifadə olunan hotellərə Milli Hotel Ulduz təsnifatı ödənişsiz verilir. Otellərə ulduz verilməsinə görə rüsum isə 800 manatdan başlayır. You all know the websites like, Otellərin ulduz əldə etməsi üçün bütün şərtlər saytımızda göstərilib. Otellərin müraciətindən sonra auditorlarımız oteldə yoxlama aparır və hər hansı çatışmazlıq aşkar edilərsə, otel rəhbərliyinə həmin natamamlığı aradan qaldırmaq üçün müəyyən vaxt verilir. Əgər bu kiçik çatışmazlıqdırsa, otelə 6 aya qədər vaxt verilir, amma daha böyük problemi aradan qaldırmaq üçün 12 aya qədər vaxt verilə bilər. Dövlət Turizm Agentliyinin qərarı ilə razılaşmayan otellər müstəqil apellyasiyaya müraciət edə bilərlər. Bu arada indiyə qədər müraciət edən otellərə ulduzların verilməsi apreldə aparılacaq qiymətləndirmənin nəticəsindən və komissiyanın rəyindən asılı olacaq. Növbəti mərhələdə onlara uyğunluq sertifikatı və lövhə təqdim ediləcək. O ki, qaldı Qobustan və Naftalanın turizm mərkəzi kimi fəaliyyət göstərməsinə, Təəssüflə qeyd edə bilərəm ki, Qobustan layihəsi təxirə salındı. Ancaq bu tamamilə ləğv olundu mənasına gəlmir. Biz proseslərə optimist baxırıq və ümid edirik ki, yenidən layihəni başlada biləcəyik. Naftalanın isə turizm mərkəzi kimi inkişaf etdirilməsi üçün işlər görürük. Yerli icra hakimiyyəti orqanı ilə daim təmasdayıq. Bizim komandanın üzvləri onlarla daimi olaraq əlaqə yaradırlar və bu il yay aylarında Naftalana ziyarət etdikdə siz orada yenilikləri görə biləcəksiniz. Qeyd edək ki, turizm sektorunda fəaliyyət göstərən sahibkarlara dövlət dəstəyi göstərilməsinə baxmayaraq, pandemiya dövründə otellərin gəlirləri 4 dəfə azalıb.